Rusiya isə Ukrayna ərazisinə raket hücumlarını davam etdirir. Ötən gecə də bir neçə şəhərdə hava həyəcanı siqnalı işə düşüb. Paytaxt Kiyevlə yanaşı Xarkov, Dnepropetrovsk və Sumi vilayətlərində də partlayış səsləri eşidilib. Səlahiyyətlər raketlərin çoxunun hava hücumundan müdafiə sistemləri tərəfindən zərərsizləşdirildiyini bildirirlər. Cəbhə bölgələrində ağır vəziyyətdə yaşayan ailələrə humanitar yardımlar isə davam edir. Beynəlxalq Qırmızı Xaç Komitəsi Ukraynanın cəbhəyanı bölgələrində yaşayan minlərlə ailəyə istiliyavadanlıqları və qida çatdırıb.